Bu komanda təzəlici gəldiniz və ümumiyyətlə adaptasiya prosesi komandada işləmək çətini yaradmır ki? Okay, I'm little time in the team. Hər iki az vaxt keçirmişəm komanda ilə. And I meet the players in this short time. Və mən hələ də ki, hər iki oyunçuları tanıyıram, tanımaqda davam edirəm. And there is no problems with adaptation, so we just keep working all these days so we can improve ourselves to be better. Adaptasiya ilə problemlər yoxdur. Biz işləyirik və heç bir problem olmamalı. Ümumiyyətlə bilmək istəyirdi, komandada bəlkə gərginlik, psixoloji bir gərginlik varsa da o baxımdan komandada işlər necə gedir? Of course it was one surprise for all of us. And Bəli, bu bizim üçün, hamımız üçün bir gözləmirdiyi belə bir çıxış etməyi, komanda çıxış etməyini. But in this situation you have to be strong. Amma belə bir vəziyyətdə biz gələ güclü olaq. You have to make a decision if you will go step backwards. Belə bir situasiyada sən hazır olmalısın ki, bir arxaya getməyə. Or you want to make step forward so you can get over it. Və əgər sən bir addım qabağa eləməlisənsə, sən bundan keçməlisən. So for all of us it's one moment that we need to show that if we are good in this where we working and if we are strong to get over this. Və belə bir vəziyyətdə biz göstərməliyik ki, bizdə oradan da gücümüz var və biz bu situasiyadan çıxa bilərik. And this I'm talking for all the people, for the players, for me, for the for everybody, the people in the club. Və bu sözlər yəni ki, tək komandaya yox, həmçinin mənim üçün və bütün klubda işləyənlər üçündür. Because it's very easy when you make one best result that you point in somebody and said it's your fault. Və çox çətindir ki, sən nəyəsə nail olanda və sonra hansısa bir uğursuzluğa düşər olursansa, hamı deyir ki, bu sənin bir günahın. So in my work we will win, we will lose, but we will work in the same way. I want my players have balance in their head. So if they lose or if they win, we work in the same way. Və fərqi yoxdur, komanda uduzacaq ya udacaq. Mən istəyirəm ki, komandada bir stabillik olsun və biz çalışacaq ki, gücümüzdən, əlimizdən gələni eləyək. And that's what I'm going to try to do from now on. Və mən hələ də və komandada stabillik yaratmaq mənim üçün birinci məqsədimdir. Gələcək sezon biz nə gözləyə bilərik komandadan və ümumiyyətlə minimum və maksimum komanda qoyulan vəzifələr? First of all, I will speak. I have to have one meeting with president, so we will discuss some many things. Əvvəlcə mən hələ ki klubun prezidenti ilə görüşməliyəm və söhbət aparmalıyıq bundan. Each coach, wherever he is working, he is trying to do his best for the team. Hər bir məşqçi, yəni ki, komandaya gələndə çalışır ki, əlindən gələni eləsin ki, komanda üçün yaxşı olsun. And of course, like me and everybody, we have some different philosophy, different ideas of playing. Və hər bir məşqçinin öz bir üslubu var. I have to tell you the truth that we need so much work to do. Bir şey deyə bilərəm ki, bizim çox işlərimiz var.